vətən xainləri ifşa edildi. Azərbaycan xüsusi xidmət orqanlarının birgə əməliyyatı zamanı düşmənə hərbi sir mahiyyətində olan məlumatları ötürən şəxslər saxlanılıb. Bu barədə Baş Prokurorluq, Müdafiə Nazirliyi, Daxili İşlər Nazirliyi və Dövlət Təhlükəsizliyi Xidməti birgə bəyanat yayıb. Bir qrup hərbiçinin 2017-ci ilin mayında müəmmalı şəkildə öldürülməsi və həbsi ilə nəticələnən Tərtər işinin sənədləri ilə tanış olduq. Yalnız 2 epizod üzrə sənədlərin ümumi sayı 1000 səhifəyə yaxındır və bu sənədlər hamısı rəsmi sənədlərdir. Oxuduqca dəhşətə gəlirəm və sona qədər oxumaq olmur. Azərbaycanda işgəncə laboratoriyaları var ifadəsinə görə məni Daxili İşlər Nazirliyinə çağıranda fakt və həmin laboratoriyanın yerini soruşdular. O zaman mən öz fikrimi bildirib sualları cavabladım. İndi isə böyük məmnuniyyətlə həmin şəxslərə Tərtər Hərbi Məhkəməsinin 31 yanvar 2009-cu il tarixli hökmünü təqdim etməyə hazıram. Bütün səhifələri möhürlənmiş 576 səhifəli hökmdə N saylı hərbi hissənin Tərtərdə yerləşən köhnə qərargah binasının 2-ci mərtəbəsində işgəncə cihazları ilə təmin edilmiş xüsusi otaqlarda azərbaycanlı əsgər və zabitlərə dövlətin adından və gücündən istifadə edərək bir qrup yüksək vəzifəli şəxsin necə xüsusi amansızlıq və qəddarlıqla işgəncə verərək onları öldürülməsi açıq və təfsilatlı şəkildə qeyd olunur. Sən demə, işgəncə laboratoriyaları həm də Müdafiə Nazirliyinin tabiliyində olan idarələrdə varmış. Vacib qeyd, məhkəmənin hökmündə göstərilir ki, işgəncə verən vəzifəli şəxsin birinin rütbəsi ədliyə mayorudur. N saylı hərbi hissənin rəhbərliyində təmsil olunur. Yüzlərlə əsgər və zabitlərə bir qrup vəzifəli şəxs tərəfindən gözləri və qolları bağlı şəkildə, paltarları soyundurulmuş halda verilən ağır işgəncələr nəticəsində azı 8 nəfər işgəncəyə dözməyərək vəfat edib. Sonradan onların 4-ü bəraət alır və işgəncə verən şəxslər həbs olunur. Sonra bilirsinizmi nə baş verir? İnsanlara xüsusi amansızlıq və qəddarlıqla işgəncə verən vəzifəli şəxslər 6 il cəza alır, bir nəfərsə 10 il və onlara qarşı irəli sürülən ittihamdan adam öldürmə maddəsi çıxarılır. Siz təsəvvür edirsinizmi, xüsusi amansızlıq və qəddarlıqla əsgər və zabitlərin öldürülməsində iştirak edən şəxslərə 6 il iş verirlər, onlara qarşı adam öldürmə maddəsi ittihamdan çıxarırlar. Halbuki məhkəmə sənədlərində açıq qeyd olunur ki, hərbi qulluqçu Elçin Quliyev çoxsaylı zərbələr almış, baş, beyin, ağciyər və böyrək ətrafı toxumaların qansızması nəticəsində 6 may 2017-ci il tarixdə işgəncələrə məruz qaldığı və qanunsuz saxlandığı köhnə qərargah binasında ölmüşdür. Digər dəhşətli fakt ondan ibarətdir ki, məhkəmə sənədlərində qeyd olunur, Elçin və digər hərbi qulluqçulara tibbi yardım göstərilməsinə imkan verilməyib. Məhkəmə sənədlərində onlarla belə fakt var. İndi özünüz fikir verin, ən azından 8 hərbi qulluqçunu xüsusi qəddarlıq və amansızlıqla qətlə yetirmiş şəxslərə 6 il həbs cəzası verirlər. Amma siyasi məhbus ailələrinə maliyyə dəstəyi göstərdiyi üçün Salih Rüstəmova 7 il 3 ay, əsgər ölümlərinə yox dediyi üçün İlkin Rüstəmzadiyə 8 il iş verirlər. Budurmu ədalət? Ədalətsizlik, ayrı-seçkilik və məkirli niyyət göz önündədir. Niyə Sir Sərxsiyanın otağını dinlədiklərini, ordumuzun və sərhəd bölgəsinin müasir xüsusi texnika ilə təchiz olunduğunu iddia edənlər məhkəməyə əskərlərimizi xəyanətdə ittiham etdiklərinə dair foto, video və digər sübutlar təqdim edə bilmirlər? Necə olur ki, hərbi qulluqçuları və zabitləri xəyanət edən korpusun, briqadanın, hərbi hissənin komandiri öz vəzifəsində qalır, amma əskərlər və aşağı rütbəli vəzifəlilər ağır cəzalandırılır. Müdafiə Nazirliyinin rəhbərliyi Zakir Həsənovun, Nəcməddin Sadıqovun, korpus komandiri Hikmət Həsənovun, briqada komandiri Teymur Məmmədovun orduda yaratdığı nizam-intizam, ədalət budurmu?